Saçır gelir gel ya Şumal şumal budakları kırılan Qara qara kötüyü var dünyanın Şükür eylə ayağında olana sürütməsi şəpiyi var dünyanın Allah verib gözəlliyi həyata Koroğlu tək heç kəs minməz qırata Dodaq büzüb lağ eyləmə manata Abbası qəpiyi var dünyanın Səfəroğlu, bu da belə həyatdır Bəd xəbərlər ürəyimi qanatdı Öyrənməmiş elə bir ki xamatdı Qoşa-qoşa təpiyi var dünyanın Ay can, ay can Qoşa-qoşa təpiyi var dünyanın Fitnesinden, felinden Şeytan lanet yapar Fitnesinden, felinden Ancak yuva dağılır Bir an olur elinden Baykuşun ölenden de Vay düşmür dilinden Bülbüller nermeyle Uçur gidir dünyadan Benzer namertler korka korka kaçır gider dünyadan. Gafil könül, bu ne yoldu tutupsan? Serf edirsen ne kam aldı dünyada? Dövlete kul olup gül tek açılma çok senin tek güller soldu dünyada. Küfürden kalbinde berkitme barı. Top dəyər, dağıdar bürcü hasarı Neçə sənin kimi ahı şahmarı fələk kəməndinə saldı dünyada Gülşümda sırğadı, sinəmdə dağdı Ağıllı unutmaz nə qədə sağdı Dövlətdən ay şahvələt, qismətin beş arşın ağdı Çəhdiyin qovqadı, qaldı dünyada Yığılar məxlugat, qurular məhşər Boyunlarda kəfən, əllərdə dəftər Onda vay halına yazıq əl əskər Özün getdin, sözün qaldı dünyada Özün getdin, sözün qaldı Ey naməyə yer şah sələydədi Mərd dilənçi köhdədi Namərd şah sələydədi Mərd dilənçi köhdədi Düz diyenin taleyi bir nazikle tühdedi Kimi ele bilir ki hamı bir ürəkdədi Kimi yaxşını pislən seçir gedir dünyaya Sirlərini başa düşə bilən varmı? Kimlər qəm içində ağlar ay zəfərdim mənim? Heç gülən günüm varmı? Uydurmalar yalan dörtən qəlbimizi eyləyib qan. Əzizlərim, bir xəbər verin o dünyadan. Heç qayıdıb gələn varmı? Sağ ol, Azizlər. Sağ ol, Azizlər. Sağ ol, başım. Sıcağı yetmi boydan derdini can
Kefte damaktı. Kefte olanlar da kefte değilmiş. Min il yaşasam da yine hayatta göz açıp görersen hafta değilmiş. Dostluğu yalancı, sevgisi heder. Öteri sevinçli ebedi keder. Okuya bilmedim ahıra kadar, ömür kitap kimi rehte değilmiş. Ay canım, ay canım. Min könül kırıla, min könül sına. Feleğin kılıncı ay ziyafetim bellim, kayıtmaz gına. Veri, verdiğini can bahasına, Tanrının hiç neyi müfte değilmiş. Tanrının hiç neyi müfte değilmiş. Tanrıda seçtim koşudan.
Hüseyin. Deyir, yaxşı qonşu yaxşı şeydir. Bacasından od verəcək. Pisin üzü qara olsun, salamı da cod verəcək. Allah yaxşı qonşuların ömrünüzün eləsin. Mən əzinəm kəsərani. Mən aşıqəm kəsərani, daş dolma kəsərani. Ay Hüseyin, olanda yaxşı qonşu olur. Olmasan zaburu bir kəndirdə qaldır. Kəsərani, kəsərani. Qapında yerin tut, kəsərani. Aman